Əgər kimin evində propolis, yəni vərəmum varsa, istər spirtdə, suda çıxarışı və ya bərk hissə, o zaman boğaz ağrısı, burun axması, öskürək, qida borusu və mədə xəstəlikləri, bağırsaqlarda spazm, kök, tez-tez xəstələnmə halları, sistit, dəri səpkiləri və s. aradan götürür. Ailədə uşaqdan böyüyə hər kəsin rahatlıqla istifadə etdiyi bu möcüzə, bilmədiyimiz hələ o qədər faydaları ilə xroniki sağalmaz xəstəlikləri belə effekt göstərir. Arılar çöldən yem gətirən zaman, yeşiklərin girişindən keçəndə ayaqlarını propolis sərilmiş yerə basırlar ki, ayaqları dezinfeksiya olunsun və yeşiyin içinə mikrob gətirməsinlər. Bundan əlavə, yeşiyin açıq qalan deşiklərini də propolislə tuturlar. Onu da nəzərinizə çatdırım ki, arıların ayaqlarının altındakı propolisin tərkibi, yeşiyin başqa yerindəki propolisin tərkibi ilə eyni deyildir. Daha dəqiq desək, ayaq altındakı propolis daha keyfiyyətlidir. Antibakterial maddələrlə daha zəngindir. Propolis alanda belə nüanslara diqqət etmək önəmlidir. Arılar yuvaya girmiş böyük həşəratları öldürəndən sonra bayıra çıxarmağa gücləri çatmayanda onun üzərinə propolislə örtürlər, bir növ mumiyalayırlar. Belə mumiyalanan həşərat xarab olmadan illərlə qalır və heç bir ziyan vermir. Propolis, yəni vərəmum təbii antibiotikdir. Həmçinin analgetik, yəni keydici xüsusiyyəti çoxdur. Buna görə də ağız boşluğunda, boğazda olan yaraların müalicəsində və güclü diş ağrılarında 20%-li propolis məhlulu ilə həm qarqara olunur, həm də daxilə qəbul edilir. Bundan başqa, həm daxili göbələklər, viruslar zamanı, həm də dərdin göbələk zədələmələrində ən faydalı təbii vasitə yenə də 20%-li propolis məhluludur. Belə ki, dərdin göbələk xəstəlikləri zamanı gündə 2 dəfə zədəli nahiyələr pambığa batırılmış propolis məhlulu ilə silinir. Daxilə isə gündə 3 dəfə 1 çay qaşığı yarım stəkan su ilə qarışdırılıb içilir. Propolis zəngin tərkibinə görə çox güclü immunostimulyatordur. Xərçəngin müalicəsi və profilaktikasında çox faydalı təsir göstərir. Dəri səpkilərində, sızanaqlarda, seborik dermatitlərdə xaricə istifadə olunur. Mikrob xəstəliklərində, revmatizmdə, revmatoiddə, palartritdə həm ağrıları azaltmaq üçün oynağa çəkilir, həm də 20%-li məhlulu daxilə qəbul olunur. Bu zaman propolis məcunundan istifadə etmək çox faydalıdır. Hazırlanması: 50 qram propolis soyuducuda dondurulur, sonra həvək dəstədə ya da rəndənin xırda gözündən toz halına salınır. Bura 1 kg xalis bal əlavə olunur və qarışdırılır. 100 qram çiçək tozu əlavə olunduqda daha keyfiyyətli qarşıq alınır. Dostlar, dəfələrlə məndən xalis balı hardan aldığımı soruşursunuz. Mən də hər dəfə videolarımda çalışıram ki, xalis balı aldığım yeri sizə göstərim. Astaranın Miki kəndində yaşayan arıçı Vidadinin balı çox keyfiyyətli və faydalıdır. Ona görə də mənə daim bal lazım olduqda bu ünvana üz tuturam və sizə də məsləhət görürəm. Əgər mənim fikirlərim sizə dəyərlidirsə, siz də bu ünvana müraciət edib bal ala bilərsiniz və yaxud da alıb yoxlaya bilərsiniz. Mən dəfələrlə yoxlamışam, arıçı Vidadinin balı çox keyfiyyətlidir. Ona görə də sizə də məsləhət görürəm. Propolis məcunundan halsızlıqda, iştahsızlıqda, xroniki mədə bağırsaq yaralarında, daxili orqanların göbələk zədələmələrində, vitamin defisitində, sümük əriməsində, qadınlarda menstruasiya pozulmasının zamanı, yüksək xolesterində, hamiləlik toksikozlarında, revmatizmdə və prostat vəzlərinin xəstəliklərində istifadə olunur. Bu xəstəliklərdən sonra qanda prostaqlandrinlərin miqdarı artır, nəticədə isə insan daim narahat və əsəbi olur, bədənində ağrı hiss edir. Toxumalarda prostaqlandrinlərin miqdarını azaltmaq üçün ən təsirli vasitə propolis məcunudur. Videonu bəyəndinizsə, zəhmətimə qarşılıq olaraq videonu like etməyi, mənimlə fikirlərinizi bölüşməyi və videonu paylaşmağı unutmayın. Hər zaman sağlıqlı qalın.